bana böyle bir iddia verilmişti ki o da insan hukukları zaten bizdeki mahdurlaştırdı. Sual vereceğim, ne diyor bu Almanya'da demokrat imkan vermişsiniz? Demişler ki Alman halkı demokrasi hazır değil. Onun bir makalesi var bundan bağlı, Jaspers'in. Jaspers dedi ki siz koydunuz ki Alman halkı demokratik proseslerde iştirak edip demokratikler. Siz o proseslere bırakmazsınız. Bıraksanız onu. İndi de siz bu halkı inşaat yoluna bıraktınız ki inşaat edemedi. Siz o inşaat yollarını bağlayın. Abi ben halkı diyemem. Senden kimi değilsiniz ben? Ne halkım? Kimi değilsin? Niye değilsin? Ben böyle cemiyet. Cemiyet ne demek? Yani yavrum bir dakika halk yok da cemiyetin içerisinden çıkan. Bak sözden tuttudur. Cemiyet ne demek? Cemiyetin içerisinden çıkan. He. Ben dükkatim kulağısın. Ne diyorum? Cemiyetin içerisinden çıkan. Aha. Tesir olan, diploma olan. Aha. İnsanlar gelir. Hakimiyet bu vediyet konumunda temsil olur. Evet. Dünen de temsil olurdu. Bugün de temsil olur. Düzgün. Evet. Onlar bu milletin içinden çıkıp doğrudu. Ben. O zaman da rüşvet almayanlar var idi. Evet. İlk de rüşvet almayanlar var. Şimdi mesela? Ne söyleyeyim şimdi? Ben de bunu götürüm. Tesvat da varmış ha. İndiki o iktidarın hamısı rüşvet alıyor. Bu Allah'ın da bu. Bir tanesi de göre alamıyor. Bir tanesi aldı dedi. Falançı aldı. Ali Akadolu. Kim? Ali Akadolu. Bak, onda yaxşı, Əli Əhmədovdan xahiş edir, öz gəlirlərin malı deklarasiya versin. Qura. Yo, bir dəqiqə. Bir dəqiqə. Novruz Məmmədov. Novruz Məmmədov versin deklarasiya. Abi, bax, görə o sahilin üstündəki şeyi deyirsən, Məmmədov çəkir. Mən də fark verirəm. Deyirəm, aldığı maaşla malik olduğu əmlakar arasında 1 milyard miqyas bir dəfə bir dəqiqə. İqtisadi inkişaf naziri Şahin Mustafayev. Hə. Keçə bax. Azərbaycan iqtisadiyyat naziri. Rüşvet almıyor. Ne alır? Karım çekildi onda. Yok karım çekildi. Neyi miyim ben? Sizə vermiş. Bizim üçün Qarabağ qədər vacib korrupsiyanın ləğvindən də o bizdən buradan Qarabağ məsələsi. Çünki torpağımız əlimizdən gedir. Amma ayın 19-una baxmayaraq ki, sərbəst toplaşma haqqında qanuna görə, həmin gün dövlət tədbirləri keçildiyinə görə qanun miting keçirmək icazə verir. İcra baxış yox ha, qanun icazə verir. Amma icazə verdi. Biz qoyduq bunu qarşımıza. Nəyə görə bu hökumət ayın 15-ində Qarabağla bağlı miting icazə vermir, 19-unda Meymar Azadlığına bağlı miting icazə verir. Bundan da qabaq Avropa Senatının bilirsiniz bəyanatı var idi, Avropa Birliyinin bəyanatı vardı, Avropa Senatı Meyman Azadlığına bağlı. Bizim hökumətdə o bəyanatların qabağını hamı bizi duruş gətirə bilməz, çox ciddi şəkildə şərt qorxu dərdlərə azad olur. Onunla biz dedik, bax bu mitingi qanunla icazə verilməyən bir gündə icazə verilməsi nəyə xidmət edir? Kimə xidmət edir bu mitingi? Qarabağ bizim üçün vacibdir. Ya Sərdar Cəhurun həbsxanada hazır olması, söhbət o meymanın həbsxanada qalmasına qazandırmır. O başdan ayağı qeyri-qanun siyasi motivli bir qərardır. Biz özümüz də məhbusuz. Amma Azərbaycan iqtidarının belə bir taktikası. Hər 6 aydan bir nəfər siyasi lider və ya da jurnalist həbs edir. Başlayır həm Azərbaycan müxalifəti ilə, həm də dünya ictimaiyyətini alver eləməyə. Azərbaycan müxalifəti gəlir, memarın azad, bütün işlər zədə buraxılır, ciddi məsələ, qara qıraqda. Biz də orada beynəlxalq ictimaiyyət Azərbaycandan demokratiya tələb eləmək əvəzində, demokratik seçki tələb eləmək əvəzində, korrupsiyaya qarşı effektiv mübarizə tələb eləmək əvəzində nə tələb eləyir? Memarın azadlığını. Hamam hamam içinde, fervir saman içinde, deve dellehliyeyle, köhne hamam içinde.